Hər vaxtınız xeyir olsun, əziz izləyicilərimiz. Bu gün sizi Binə qəsəbəsində 4 otaq, 2 soda yaxın həyətyanı sahəsi olan tam təmirli evimizin təqdimatına gəlmişik. Evimiz Ülvi yolu. Ülvüdən Samsuqa çatmamış sağa dönürsən. Əsas yola da yaxın yerdə yerləşir. Purqavı cütdaşlı evimizin sağdan ətrafına keçid etmək mümkündür şəbəkə pəncərələrlə. 7 daş kürsüdən ibarətdir. Deməli, kombi üçün sistemlər qoyulub, yerin laminatına, divar kağızlarına kimi tam hazır. Girərkən koridor sistemidir evimiz. Solda ölçüsü çox geniş belə bir mətbəx hissəmiz. Burada evimizin qonaq otağı yerləşir. Pərdələri, listurlarına kimi zövqlə vurulub. Burada evimizin bir yataq otağı. Burada sanitar sanuzel qovşağı. Burada evimizin ikinci yataq otağı. Burada da detski üçüncü yataq otağımız.